Xəbər verdiyimiz kimi, bugün Azərbaycan 10 erməni hərbi qulluqçusunu Ermənistana təhvil verib. Yeni Avaz Komsputnik Armeniyaya istinadla xəbər verir ki, Ermənistana təhvil verilən hərbiçilərin adları aşağıdakı kimidir. 1 Yerimyan Narek Balodiyeviç, 2 Arakelyan Arayk Arşalısoviç, 3 Əmirxanyan, Serjik Samsanoviç, 4 Akopyan, Gevorg Arakeviç, 5 Nalbandyan, Robert Mamikanoviç 6. Sarkisyan Harut Aramasoviç 7, Manasyan Artem Surenoviç 8, Avetisyan Erik Ulanoviç 9, Sebastian Arman Arturoviç 10, Köpyan Tigran Armenoviç. Ekoloji ve Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeoroloji Xidmətindən BİK AZ-a verilən məlumata görə, dekabrın 5-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Arabir güclənən cənub-qərb küləyi əsəcək, havanın temperaturu gecə 6-9 dərəcə, gündüz 11-14 dərəcə isti, Bakıda gecə 6-8 dərəcə, gündüz 11-13 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza əsasən, dekabrın 5-6-sında meteoəssas insanlarda narahatlıq hissi yarada bilər. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, gecə və səhər saatlarında duman olacağı gözlənilir. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 1 dərəcə, şaxtadan 4 dərəcədə isti, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 4-9 dərəcə, şaxta gündüz 3-8 dərəcə isti olacaq.